bir həftə sonu, daha bir dadlı. Dadlı. Nə bişiririk? Əriştə aşı. Blogger Gülərlə Xuraman yenə üz-üzə. Səbriniz yoxdur yemək bişirməyə. Öz işini özün gör. Əsl qarşı durma. Bu sözü mənə atırsan sən. Bunu düz eləmədin ay Gülər. Ümumiyyətlə deyirəm. Sən mənim yeməyimə sataşmamışdın, sən də sataşdın. Birinci deyir, mənim payım gəlməlidir. Və yenə sizin üçün qazanımız artıq qapıqla qaynayır. Ən dadlılar bişəcək. Ay aman. 13 noyabr. Hazırlayın, sizə də xoş olsun. Saat 12-də. Bizə də xoş olsun. Ayırbədə. Xüsusi sponsor West Mətbəx və Məişət Avadanlıqları. Sponsor Azərdoğuz.